Danışan yəsidir bu. Nə bilim, nə olub? Nə olub da? Qalmışam gülüyü də. Yavaş bir əlim. Gör, nə olub? Nə baş verir içəridə? İçəridə nə baş verir? Gidib kuratora deyirsən ki, şikayət edirsən. O Şirvanı sən kuratorusan, deyir ki, gidib məhkəməyə deyir. O deyirəm, mən ölümcül acdıqasını getirmək istəyirəm. Siz gülüncə qoymuşsun məndə. O belə şey olar, hə? Sadəqət qəhrəman olan mənim, obyektimi alıb əlindən. Əri düşür. Şirvan şəhər icra başçısıydı, xalqın qanını içən kim olacaq? Millətə zülüm eləyən. Bəs nə oldu? Burada gəldi, sənə deyirlər. Burada nə bilir, hamiyyə şablon sözlər deyirlər də, baxan var ki, kim kimlə şikayət edir, baxır ki, belə girişdidir, belə yiyəsizdidir, ölkədə öz başınalıqdır ki. Bayaq siz nə deyiniz onlar? Kimə deyiniz? Dedim, gedirəm, acılıq aksiyası keçirəcəm, özümü öldürəcəm, nə qarım ki? Ölümdən, özü öldürmədən başqa çarəsi yoxdur. Yəsizliyi başa alıb gedir, belə şey olar. Heç kəs qulaq asmır şikayəti. Bax, yəni burada prezident aparatına sənə dedilər. Dedilər ki, get neysin. Dedim, nənəm dayı, sən də ki, onlardan betər olmuşsan. Gəs onlardan bir işdir, sən də. Kimdən görüşdün? Ha? Kimdən görüşdün? Nəsən kimi, heç kəsdən. Kimdən görüşmək olar ki, dört divar arası raşotkadır. Nə görüş? Telefonla danışdım, Vəfadar müəllimlə. Fuad Ələsgərovla da zəng elədim, dedilər, qəbul günüdür. Beləncə də məhkəmələrdə girinc qoymayın, obyektim əlimdən alıb. Qalmışam girinc. Hara yazırsan xeyri yoxdur. Ha, prokuror deyir ki, sədaqət nazir kimi adamdır, mən onun qərarına cinayət işi aça bilmərəm. Nətər yəni ki? Kimdir ki o? Ölkə prezidentidir bu. Yoxsa ölkə prezidentinə qarşı çıxan adamdır, cəmaati qaldırır prezidentə qarşı. Olmaz axı belə şey. Sədaqət Qəhrəmanova hal-hazırda harda? Ailə qaydın uşaq problemləri üzrə şeydə işləyir, bilmirəm. İndi nə ilə məşğuldur, nə işlə məşğuldur, bunlar girinc qoyublar cəmaata, belə şey olar, belə özbaşınalıq olar. Girincliydi Quran haqqa, belən ki, nə bilim ha. Ha, mən burdan çəkin, mən prezidentə səslənirəm. Son qoşunlar da burada şeylərə. Özünüzü təqdim edərdiniz. Əliyev Zəfəxrəddin oğlu, Şirvan şəhərində yaşayıram, mənim... Problemim həmişə danışmışam, demişəm də, prezidentə də müraciət eləmişəm, hamıya da müraciət eləmişəm mənim problemlərimlə bağlı. Baxan yoxdur, Sədaqət Qəhrəmanova onun əri mənim alıb şikayətlərimin qarşısını. Probleminiz nədir, qısa və əsas? Təzyiqlər eləyirlər mənə, qalmışam girinc. Mənim obyektimi alıblar əlimdən, çörək seyxidir, prezidentin fərmanı o vaxt tikiliyib. Neçənci ildə? 2003-cü ildə, sonra onu alıblar əlimdən. Qaçqınlar, şəhid ailələri, onlar hamısı oradan dolanırdılar. Aldılar, saxtalaşdırdılar sənədləri. İndi də obyekti dalıblar öz əlimdən tikdiyim. Hələ mənə oturublar, pul da kəstiriblər öz adıma. O pulu da tapıb borc xərcləm. Vay, borcisi də batıram. Ödəmişəm. Təzədən MMC borc kəstiriblər. MMC-də də mən çıxmışam. İndi 3-6-ın ikisi ilə məni ona cəlb elətdirirlər. Mən çıxmışam, MMC-də fəaliyyət göstərmir. Nətər cəlb elətdirirsən ki, yalancı şahid ifadələri var. Şahidlər, yalancılar, hamısı adamın üzünə durur orada. Şahid gəlir məhkəmədə icra məmuru. Gəlir, deyir ki, mən heç nə bilmirəm, şahid kimi gəlir. Hakim ona deyir ki, sən nə heç nə bilmirsən? Üç vərəqli ifadə vermişsən sən istintaq idarəsində. İstintaq idarəsinin, Ədliyyə Nazirliyinin istintaq idarəsi var, onların fırıldağıdanmısı. Sonra icra məmurlardır. İcra məmurunun rəisi deyir ki, Sədaqət Qəhrəmanova başım bir dənə belə eləsə, mənim mələdir. Onların toruna salın, mənə girinci qoyub. Belə yüyəsizliyidir, öz başınalıqdır, belə şey olar. Haqqında danışdınız, xanım kimdir? Ailə qadın uşaqları problemləri üzrə komitədə sədrin müavinidir. Girinci qoyublar cəmaatı. Əri də ki, xəstə düşüb küçələri ancaq girinci qoyub cəmaatı. Onu ona vurur, bunu buna. Məndən ötürü nə qədər adamlar şikayətlər eləyiblər. O cəmaatı qaldırırlar ayağa da, belə şey olar. Belə yüyəsizliy olar. Probleminizlə bağlı kimə müraciət etmişsiniz? Ayda kimə eləməmişəm? Kimə? Sayın zəhmət olmasa, müraciət etdiyiniz orqanlarına. Prezidentə, Mehriban xanıma, Leylaya, sonra Fuad Ələsgərovadır, nə bilim, Milli Məclisin bütün deputatlarınadır, bütün səfirliklərədir, nə bilim, bütün burada oturan otaqlarda oturanların hamısına da, bütün qurumlara da, bu Baseynadan zaten başqa hər yerə. Rəsmi müraciət olunur? Rəsmi minlərlə məşdubu var. Eyni, məhkəmə nəmlərlə biz müdaxilə eləmirik. Nə beləncək. Yalandan eyni şablon sözlər. Hal-hazırda prezident aparatına müraciət etdiniz. Bəli. Kimi görüşdünüz, nə deyirdiniz? Vəfadar müəllim var, kurator. Dedim, o da dedi ki, mən niyə sənə yoxdur orada, özüm bilərsən. Dedim, mən gedirəm onda ölümcül acılıq aksiyası keçirtmə. Dedi, özüm bilərsən, ged istəyirsən, özü öldür. Yəni, konkret o deyək, ged özünü öldür, amma biz... Deyir, deyəndə belə çıxı Dedim, siz kuratorsunuz da, mən indi gedirəm. Bax, prezidenti də yazdım, qol çəkdim, qoydum ki, mən
gedirəm, öğlənə kimi aydıq aksiyası keçirdirəcəm. Vəssalam. Bütün işləri siyasiləşdirirlər. Düşüb bu adam. Bu adam düşüb. Başım çıxmır. Nədən ötürü? Milyardı milyonu var. 10-15 mindən ötürü cəmatın evini yıxmaq istəyir. İstəyir ki, cəmat qalsın hökumətə qarşı, dövlətə qarşı. Bu adamın cəmatı qaldırır ayağa. Bu damət var, bu geyin əri. Nə bilim, onun qardaşı nağıdır. 70 yaşı var laboratoriya müdürü işləyir. Düşüb küçələrə. Cəmatı qaldırırlar prezidentə qarşı, ölkəyə qarşı. Belə şey olmaz axı. Yiyəsizlikdir, baxan da yoxdur. Gələ baxılsın bu işlərə. Bir baxılmasa nə olacaq? Onsa düşmür ki, aşağıdan düşmüşsünüz. Birinci dəfə deyordu, 10 dəfə deyirik, bu səhətdir. Çıxış yolunu nədə görürsünüz? Kimə və hara müraciət etməlisiniz? Çıxış yolu. Yəni, son çıxış yolu. Son çıxış yolu burada belədir ki, ölkədə qaçmaq lazımdır, o çıxış yolu da zapret qoyublar, stop qoyublar. Çıxış yolu var, çıxış yolu heç nə. Çıxış yolu yoxdur. Çünki prezidentə səs getmir. Prezidentə səs gedib çatmır. Bəlkə də çoxdur xəbəri var. Acı mənə elə gəlir ki, çatmır. Çatçı da elə şey olmazdı. Bu Sədaqət Qəhrəmanova at oynadı. Bilirsən nələrdir? Xalqı qaldırır prezidentə qarşı. Nə bilim, bilmirəm bu birinci xanımdır, ən yekə xanımdır. Nə xanımdır ki bu? Cəmaati prezidentə qarşı qaldırır. Elə şey olar. Onlar iş görməsinə cəmaati qaldırmaq istəyirlər. Bunlar cəmaatin başından basırlar. A, belə şey, dövlətçiliyə qarşı çıxırlar bunlar hamısı. Ziya müəllim, bu zaxta kimi müraciət eləmədiyiniz hansı orqan qalıbdır? Ümumiyyətlə, sayın da bir dənə də onları, çünki canlı yayında... Müraciət eləmədiyim də bu başı nazar qalıb, bu ağac dibləri qalıb. Mən hər yerə müraciət eləmişəm də, deyirəm, nəyəsə yazam ki, Elmirə xanıma müraciət eləmişəm. Mən Sovetin qalqlarının hamısına müraciət eləmişəm. Da bunlar Sovetlər qalıblar, cəmat Sovet ideologiyasına yaşayırlar, cəmatı kömək eləmək istəmirlər. Yoldaşımlar ki, gənclər gəlsin, prezidentin ətrafında birləşsin, kömək eləsin. Bu Sovetin qalqları geçsin o anədə, bəsdir da, da. 80 yaşında gəlib oturub orada, bu yatmaqdan başqa nə biləcək ki? Cəmata nə kömək eləyəcək ki bu? Məsələ budur, bunun çıxış yolu ölümdür. Gələk özümüzü öldürək, ona da imkan vermirlər. Mən də xaricdat da eləmirəm, mən gəlmişəm bura ki, getdim də, da, gedirəm. Gedirəm, sonuncu müraciətimi elədim, gedirəm mən özümü öldürməyə, nə bilim, gedim, aclıq aksiyası keçirəcəm, ölənə kimi. Belə ki, olar, şərəfsiz yaşamağa mərrət diləyirəm.